Yaşar Bayandıroğlu, Bərdə rayon Bərdəvan kənd sakini. Müraciətim burdan Azərbaycan Respublikasının prezidenti İlham Əliyev cənablarınadır. Şikayətim pay torpağımızla bağlıdır. Pay torpağımız qeyri-qanuni zəbt olunub. Pay torpağımızın içində qeyri-qanuni mal tövləsi tikilib, yaşayış yeri tikilib, 30 sot sahəsi hasarlanıb, bir hissədən də 40 sot ərazisi zəbt olunubdur. Biz bununla bağlı Bərdəvan kənd bələdiyyəsinə də müraciət eləmişik, icra nümayəndəsinə də müraciət eləmişik, Bərdə rayon prokurorluğuna da müraciət eləmişik, Bərdə rayon polis şöbəsinə də müraciət eləmişik, Bərdə rayon məhkəməsinə də müraciət eləmişik, bizim bir şeyə düzgün baxan yoxdur. Verdiyev Fəxrəddin Çingizoğlu tərəfindən, Süleymanov Faiq Hümbətoğlu tərəfindən zəbt olunub və onlar bizə deyirlər ki, biz pul verib sənin yerini qeyri-qanuni zəbt eləmişik, yaxşı eləyirik. Hara gedib şikayət eləsən, sənin şikayətinə baxan olmayacaq. Ona görə biz hamıya pul veririk. Bərdə Bərdəvan kənd bələdiyyəsinə, məhkəməyə də pul vermişik. Ondan sonra hər yerə rüşvət vermişik. Sizin işə baxan olmayacaq. Bizim yer qeyri-qanuni zəbt eləyiblər. Bizim pay torpağımızı istifadə etməyə imkan vermirlər. Bizim pay torpağıya ziyanını vururlar. Bərdə rayon polis şöbəsinə şikayət veririk. Çağırırlar, izahat alırlar. Heç bir nəticəsi olmur. Ona görə ki, rüşvət alırlar. Bizə də deyirlər ki, biz bu işə baxa bilmirik. Bu işə baxa bilmirlərsə, bu vətəndaşlar niyə çağırılır, nətər izahat alırlar, bu işi nətər bağlayırlar, biz üçün çox maraqlıdır. Bizim pay torpağımızdan istifadə etməyə imkan vermirlər. Bizim 10 baş ailəyik, bu bizim istifadə elədiyimiz bizə pay torpağıdır, heç yerdə də işləmirik, istifadə elədiyimiz pay torpağıdır. Onu da bizə istifadə etməyə imkan vermirlər. Biz Azərbaycan vətəndaşı olaraq bu ölkədə azad yaşamağa hüququmuz çatmır. Biz vətəndaş deyilik. Azərbaycan Respublikasının vətəndaşı olaraq bizim hüquqlarımızın qorunması bizim vəzifəli şəxslərin, polis şöbəsinin, prokuraturanın, məhkəmənin üzərinə düşür. Ancaq biz onların hər birindən haqsızlıqlar görürük, özbaşınalıq görürük. Vəzifəsindən sui-istifadə görürük, heç bir şikayətimizə baxmırlar, ələ götürmürlər, vətəndaşı sayan yoxdur. Bizim hüquqlarımızı pozan insanlara qarşı heç bir cinayət işi, heç bir tədbir görülmür, heç bir ölçü götürmür. Xahiş edirəm, bu haqda bizə bir köməklik edəsiniz.